bizim ordumuz istenilen vakta Azerbaycan'ın torpaqlarını azad etmeye kadirdir. Ey güdrekli Azerbaycan! Bayrağın ozan! Gelemen daimli! Müstəqilliyin əbədi olsun! Azerbaycan güclü dövlətdir və Azerbaycan'ın güclü ordusu var. Şanlı Azərbaycan ordusu. Bizi koruyor, canına. Bizleri xoşbəxt gələcək üçün fəda edən. Azərbaycan əskəri. Bastığı yerə toprak deyərək keçmə tanı. Kişin altındaki minlərcə kefənsiz yatanı. Sən şəhid olsun. İncitmə, yazıqdır atanı. Demə, dünyaları alsan da bu cənnət vatanı. Güdrətli Azərbaycan ordusu. Rəzə, qayın. Qələbə. Xocalının. Üzünü qaldı. Allah. Uşaqların sasına. Ey mənim ürəyim, canım, mən əziz əsgərim. Azərbaycanım, əziz vətənim, qanımız sənə fəda olsun. Sənə salam, salam. Vətən sağ olsun. Şanlı Azərbaycan ordusu.